Mən istəyərəm ki, bütün bu bilimini insanlara bəristə bilmə, onların həyatını özgərtiriş, yaxşı tərəfə. Assalamu aleyküm, mən adım Dəvlət Nəzər, mən vizual effektikə əsaslanan video montaj kursunda okuyum. Bu yönəlişimi tənləşim mən maqsad, yaşlıqma, qızqama, yaxşı bir gələcək sahası kəsbi. Data Hukum Mərkəzi, ən mənəlisə yaxşı şəraitlər, ən məvlən yaxşımız, dostlarımız, bir-birlərimizə yardım verəmiz. Dataya gəlib ki, kəmçiliklərimizi, xatalarımızı köp gördük, müvəffəqiyyətli tamallarımızı gördük. Daha sosyal işine göre hareket edip batırımız daha olsa. Dert sinyalları ben uylağandanım, köngüldüğümden ziyada profesyonel adamın üzerine balık hem ben her şey. Balığın üzerine balık da bölümü. Azıcık projektlerimiz köpünce animasyon bölümüne geldik, şu After Effects'te. Hem ben şu animasyon bölümü. Projektler için tırk bert tuttular, azıcık hıva projektini yasak tuttular geldi. Zerem sana kızık tuttuklarımız. Mənim üçün datanı bitirgəndən ki, bu da xalasa dövlətimizə, xalqımızə, vətənimizə gərəkli insan buluş, yaxşı bir proyektləri yasab, bir şimdi maqsadımız var. Data gəlməsin məlum, köpincə, müvəffəqiyyətli və müvəffəqiyyətsiz insanların nəsini bilməzəm, niçlikini. Hazır gəndən ki, köp xatalarımızı bildik, kəmçiliklərimizi. Şuna yarasa hərəkət etdikmiz, kitab oxub başladık, kitabı komazalik. Kəmçilikim dataya gəlməsəlim, bir içini başlasam, axın adın yet gezməsəlim. Azıq gəyəndəki şunu düşünüb yetdim. Axın adın baş gerək, asla çəkin etdim. Gələcəkdə alayım məqsədim ki, ana canımın arzularını əmələ aşırır, birinci növbətdə.